İkinci Qarabağ müharibəsi bizim şanlı tariximizdir. Bu şanlı qələbə Azərbaycan xalqının tarixində əbədi qalacaq. Bəlkə də tarixdə buna oxşar parlaq və tam qələbə heç vaxt olmamışdı. Bunu Prezident İlham Əliyev şəhid ailələri və müharibə əlilləri ilə görüşündə deyib. O Azərbaycanın buna hazırlaşdığını, bütün tədbirləri gördüyünü, bütün addımları vaxtında atdığını bildirib. Həm hərbçilərimizin peşəkarlığı, qəhrəmanlığı, texniki təchizat, həm vətənpərvərlik hissi, bütün bu amillər, xalq iqtidar birliyi, ölkəmizdə mövcud olan sabitlik və xoş ovqat, bütün bu faktorlar qələbəyə gətirən amillər olmuşdur. Onu da bildirməliyəm ki, müharibə dövründə bir dənə də fərari olmamışdır. Amma Ermənistan ordusunda 10 mindən çox fərari olmuşdur. Onların yarısı ölkədən qaçmışdı, yarısı cinayət işi açılmışdır. Amma sonra Ermənistan rəhbərliyi götürüb qoyulədi, dedi ki, bu 10 min nəfəri bunlar necə həbs eləyə bilərlər? Ona görə onları əfv elədi. 10 mindən çox fərari olmuşdur. Və o məşhur kadrlar, onlar hamısı həqiqətdir ki, səngərlərdə Ermənistan ordusunun zabitləri, əskərləri zəncirləyirlər. Avtomobillərdə zəncirləyirlər ki, qaçmasınlar. Kütləvi qaçış hökm sürür. Kütləvi qaçış. Bax, budur bizim nailiyyətimiz. Amma bizdə bir nəfər də olsun döyüş meydanından qaçmadı. Əksinə, hospitallərdə yaralı vəziyyətdə olanlar da deyirlər, həkimlər ki, tezliklə bizi sağalın, biz qayıdaq. Və bir çoxları da qayıdı və həlak olur. Bəli, 44 günlük vətən müharibəsində qələbəmizi şərtləndirən əsas amil təkcə hərbiçilərimizin peşəkarlığı, qəhrəmanlığı, hərbi texnikamız yox, həm də 30 illik həsrətə son qoymaq, qarşıya qoyulan məqsədə çatmaq istəyi idi və bu istəyin əsasında vətən sevgisi dayanırdı. Məhz o sevgi sayəsində ordumuz mümkünsüzü mümkün etdi. 44 gün ərzində düşməni torpaqlarımızdan qovdu, ərazi bütövlüyümüzü bərpa etdi. Bu müqəddəs amal uğrunda 3000 yaxın hərbiçimiz şəhid oldu. Minlərlə hərbiçimiz qazi adı qazandı. Qarşı tərəfin itkilərinin isə 7-8 mindən daha artıq olduğu deyilir. Hərçənd Paşinyan hakimiyyəti bunu ciddi cəhdlə gizlətməyə çalışır. Orta hesabla müharibənin ilk 15 günündə artıq Ermənistan ordusu 50-yə yaxın hava hücumundan müdafiə sistemini itirmişdi. Bunlara daxil idi 3-5 və daha artıq şəxsi heyəti olan hava hücumundan müdafiə sistemləri. Bu sistemlərin məhv edilməsi prosesində hər bir zərbədə minimum 2 nəfərin itkisini hesablasaq, deyək ki, o MTLB adlanan deyək zirehli texnikada artıq 200-300-ə yaxın şəxsi heyətin məhv edilməsini ortaya çıxartmış olarıq. Azərbaycan xalqı və hər birimiz böyük əksəriyyətimiz bu müharibəni pilotsuz uçuş aparatlarının gözləri ilə müşahidə etdik, gördük. Və pilotsuz uçuş aparatlarının bizə təqdim etdiyi, göstərdiyi video görüntülərdə erməni hərbiçilərinin kompakt yerləşdiyi, kompakt dayandığı, sıx dayandığı ərazilərin necə vurulması və canlı qüvvənin necə məhv edilməsi görüntülərini hər birimiz görmüşük. Azərbaycan Silahlı Qüvvələri davamlı olaraq hücumdadır və hücum təkcə yerüstü əməliyyatlarla, yəni quru qoşunlar tərəfindən aparılmır. Pilotsuz uçuş aparatları, yəni zərbə pilotsuz uçuş aparatları və hərbi hava qüvvələrinin döyüş aviasiya vasitələri tərəfindən zərbələr endirilir. Və həmçinin raket artilleriya zərbələri nəticəsində Ermənistan ordusunun mövqeləri darmadağın edilir və Ermənistan ordusu geri çəkilir. Digər tərəfdən ermənilərin özləri açıq şəkildə elan elədilər. Müharibənin bitməyinə bir neçə gün qalmış artıq Ermənistan ordusunun Qarabağ istiqamətində, bölgəsində dislokasiya olunan şəxsi heyətinin sayı təxminən 20-25 min nəfər idi. Amma müharibə başlayanda, hərbi əməliyyatlar başlayanda şəxsi heyətin sayı 100 minə qədər idi.
Deyək ki, bu 60-70 min arasında olan erməni ordusunun şəxsi heyətinin 70% sağ çıxdı. Yəni, yaralandı, sıradan çıxarıldı, çıxdı. Amma itkilər də var axı. Ermənistan ordusunun itkilərinin 10 min nəfərə qədər olduğunu görərik. Azərbaycan Silahlı Qüvvələrinin keçirdiyi hərbi əməliyyata gəlincə isə ekspertlər bunu hərb tarixində görünməmiş unikal əməliyyat hesab edirlər. Ordumuz manevr imkanlarını maksimum şəkildə dəyərləndirərək, həmçinin istifadəsində olan texnikalardan maksimum istifadə edərək, ona verilən tapşırığı uğurla icra etdi. Azərbaycan ordusu Ermənistanın həmin ərazidə dislokasiya olmuş bölmələrini aldadaraq, manevr edərək, Ermənistan hərbi komandanlığının qərargahının gözləntisi Azərbaycan ordusunun əsas gücü Qarabağın şimal istiqamətindəki hərbi əməliyyatlara yönətməsiydi. Onlar düşünürdülər ki, Azərbaycan ordusu Ağdərə istiqamətindən, Tərtər, Coranboy istiqamətindən əsas hücumu təşkil edəcək və deməli, Tərtər, Seysulan, Ağdərə, Coranboy Naftalan istiqamətindən Talış, Suqovşan və digər istiqamətdə hücum əməliyyatını həyata keçirtməklə Ağdərə şəhərini işğaldan azad etməyə çalışacaq və bununla da Azərbaycan ordusu şimal istiqamətindən Xocalı, Əsgəran və Xankəndi yoluna çıxmağa çalışacaq. Və digər istiqamət isə əlbəttə ki, Murov zirvəsi ərazisindən Kəlbəcərə yönələcəkdi. Lakin onların əsas yəni gözləntisi buydu və bu məqsədlə də həmin ərazidə çox güclü mühəndis istehkam bölmələri formalaşdırmışdılar. Lakin Azərbaycan ordusu Araz boyu istiqamətində, İran-Azərbaycan dövlət sərhədi istiqamətində əməliyyatlara başladı və bu əməliyyatlar həm Araz boyu, həm Arazdan şimala doğru olan mərhələli şəkildə, şahmatvari mərhələli şəkildə əməliyyatları həyata keçirmələri oldu. Azərbaycan Silahlı Qüvvələrinin döyüş xəttinin miqyasını böyütməsi, üstəgəl lokal və geniş miqyaslı əməliyyatlara xüsusi təyinatlıları cəlb etməsi qarşı tərəf üçün gözlənilməz idi. Ordumuzun sürətli şəkildə Şuşaya istiqamətlənməsi və orada möhkəmlənməsi isə ermənilərdə şok effekti yaratdı. Bundan sonra kapitulyasiya aktını imzalamağa məcbur olan Paşinyan hökuməti Ağdam, Kəlbəcər və Laçını müharibəsiz təhvil verdi. Bu isə şəxsi heyət arasında itkilərin sayının az həmçinin texniki bazanın qorunub saxlanılması baxımından Azərbaycanın üstünlüyü idi.